Mənim bir iki problemlə üzləşmişəm və mən istədim kanal 13-ə çıxım, öz sözlərimi deyim və kanal 13-ün işçilərinə də buradan mən təşəkkürlərimi bildirirəm, minnətdarımı bildirirəm, sağ olsunlar ki, bizi dəstəkləyib və bizim problemlərimizi hər kəsə paylaşırlar. Mən buradan səsləndiyim bir yer var ki, o da bizim Müdafiə Nazirliyidir və Cənab Prezidentimizədir. Mən öz vətənimi, millətimi, xalqımı sevən bir vətəndaşam. Mən müddətdən artıq hərbi qulluqçuydum. Məni xidmətə uyğunsuz yazıb hərbi hissədən çıxardılar. Və mən yenidən öz ordumuza qayıtmaqdan ötəri dəfələrlə Cənab Nazirimizə, Cənab Nazirin müavinlərinə, Ali Baş Komandanımıza məktublar yazaraq mən yenidən öz ordumuza qeyrətlə, namusla xidmət etmək istəyirəm. Və məni heç bir yazdığım məktubdan cavab gəlmir və mən necə edim ki, öz ordumuza xidmətə qayıdım. Biz vətəndaşları heç nə yerdən, necə deyərlər, yəni hərbi bileti kəsir vururlar və bizi kimi cavan gəncləri ordumuza xidmətə qoymurlar. Şəxsən məni öz orduma sevdirməkdən əksinə pis edirlər. Mən bu müharibə şəraitində öz kişiliyimə and verirəm ki, yəni mən yenidən ordu sıralarına geri qayıtsam, yəni heç bir çepi etmədən, heç bir narşeninə olmadan, namusla, qeyrətlə öz orduma xidmət edəcəm. Yəni buradan mən səslənib Cənab Nazirimə, Cənab Prezidentimizə, sizin qarşınızda baş əyirəm, xahiş edirəm, məni öz ordu sıralarıma geri qaytarasınız. Yəni mən ordudan ötəri canım yanır. Yəni istəyirəm ki, mən də bu torpaq yolunda canını fəda edən şəhidlərimizin yolunda biz də qanımızı tökək, torpaqlarımızı geri alaq. Yəni sizdən çox xahiş edirəm, Cənab Nazir, Cənab Prezidentim, mənim xalqım. Yəni mən orduya qayıtmaq istəyirəm. Sizdən çox-çox xahiş edirəm ki, yəni məni dəstək dursun xalqım, yenidən orduya qayıdım. Yəni cəbhə bölgəsi, ön cəbhə, arxa cəbhə mənim üçün fərqi yoxdur. Formanı əynimə giyim, ana bazlarımızı qoruyaq, Azərbaycan xalqımızı qoruyaq. Mən yenidən ordu sıralarına sizdən çox xahiş edirəm, məni geri qaytarasınız. Mən mart ayında Xırdalan şəhərində Fulyer Global mühafizə xidməti deyilən bir yer var. Mən ora mühafizəyə düzəlməyə sənət verdim. Və məndən 200 manat forma pulu aldılar. Əlavə 50-60 manatda sənəd üstünə də mənim pulum çıxdı. Və mənim mühafizə yerində cəmi 15 gün xidmət etdim. Və məni oradan hər gün gəlib özləri bilə-bilə, ay nə bilim ayaqqabı geymə, ay nə bilim şəpik geymə, papağın başında deyil, cərimə yaza-yaza 15 gün müddətində məni oradan çıxardılar. Və mən oradan səslənirəm. Nizaməddin bəyə, ona bəy demək də olmaz, Nizaməddin, Elvin, Azər, Əvəz, bu işin qrupası bulardır. Bu vətənbaşların hamısının pulunu mənimsəyib yiyirlər. 700 manat maaş deyib, 200 manat maaş verirlər. Formanı özümüz aldıq, 170 manat. Və mən buradan səslənirəm, sizdən çox xahiş edirəm, məni görən, məni dəstəkləyən, çox xahiş edirəm ki, mən bu şirkətin dağılmasını istəyirəm və mənim oradan gedən pulumu, haqqımı geri istəyirəm. Sizdən çox-çox xahiş edirəm ki, bu işlərə baxılsın və o şirkətlər vurulsun, şirkətlər bağlansın. Tək mən deyiləm, mənim kimi yüzlərlə, minlərlə, on minlərlə vətəndaşların pulunu yiyirlər və mən də deyirəm ki, mənim pulumu deyil, vermirəm. Deyirəm, mən gedim nazirliyə,
prezidentə məktub şikayət edəcəm. Deyir, get kimə deyirsən, de. Və mən buradan səslənirəm. Hər kəsə deyirəm, bu sözün qarşısında kimə deyək dərdimizi, necə eləyək? Mənim 26 yaşım var. Mən hal-hazır bu dəqiqə işsizəm. Mən bu Azərbaycan xalqından, cənab prezidentimizdən xahiş edirəm ki, biz kimi vətəndaşları ayaq altına salıb tapdalamasınlar. Əksinə bizi başımızı dik tutub, ucalaq, işləyək. Azərbaycan xalqından qürur duyaq. Sizdən çox xahiş edirəm ki, biz gənc vətəndaşlara işlər açılsın, işləyək, aləmizi dolandıraq. Yəni, kiməsə ağız açmaya sizdən çox xahiş edirəm, mənim bu şirkətlə bağlı olan problemi aradan qaldırasınız. Öpürəm, var olasınız. Çox sağ olun.